Oktyabrın 20-sində Zənginal Beynəlxalq Havalimanının açılış mərasimi olub. Münir TV xəbər verir ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan açılış mərasimində iştirak ediblər. Azərbaycan və Türkiyə Prezidentləri havalimanının rəmzi açılışını bildirən linti kəsiblər. Zənginal Beynəlxalq Havalimanının rəmzi açarları prezidentlərə təqdim edilib. Dövlət başçıları havalimanında yaradılan şəraitlə tanış olublar. Onu da qeyd edək ki, Zəngilan Beynəlxalq Havalimanı işğaldan azad olunan ərazilərdə Füzulidəki havalimanından sonra istifadəyə verilən beynəlxalq statuslu ikinci aeroportdur. Üçüncü havalimanı isə Laçın rayonunun ərazisində inşa olunur.